Bu dehşetli zelzele bizi çok sarsıttı. Yani her birimiz için büyük manevi azap verdi. Biz kardeşlerimizin derdine şerikiz. Fevralın 6-sında xalqımız səhəri Türkiyədə baş verən dəhşətli zəlzələ xəbəri ilə açdı. Qardaş və bacılarımızın yaşadığı fəlakətə onlar qədər üzüldük. İlk saatlardan Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla telefonla danışaraq, güclü zəlzələ nəticəsində çoxsalı insan tələfatının və dağıntılarının xalqımızı çox sarsıtdığını və kədərləndirdiyini çatdırdı. Elə həmin gün dövlət başçısının tapşırığına əsasən zəlzələnin nəticələrinin aradan qaldırılmasında iştirak etmək üçün Fövqəladə Hallar Nazirliyinin çevik xilas edici qüvvələri, ardınca həkimlər, könüllülər Türkiyəyə yola düşdü. Zəlzələ bölgəsinə çatdırılması üçün hər cür tibbi avadanlıq və ləvazimatlarla təchiz olunmuş mobil səhra hospitalı, dağıntılardan ziyan çəkmiş insanların yerləşdirilməsi üçün çadırlar, yataq dəstləri, qızdırıcılar və digər zəruri vasitələr göndərildi. Qardaş Azərbaycan ilk dəqiqədən itibarən talimatlarınızla səfərbər olmuşdur. Sadəcə qurumlarıyla deyil, fövqəladə hallar müdafiə deyil, bütün qurumlarıyla cemiyetleriyle, halkıyla seferber olmuştu ve yürekleri bizim acımızı hafifletmek için çarpmıştır. Biz bunu şahit olduk, görüyoruz. Çok teşekkür ediyoruz, sağ olun. Xalqımızın Türkiyə üçün bir yumruq kimi səfərbər olması göstərdi ki, Azərbaycan qardaş və bacıları üçün hər cür fədakarlığa hazırdır. 7-dən 77-yə dək kimin nəyə imkanı çatdısa yardım etməyə tələsdi. Kimin imkanı nəyə çatırsa onu da əsirgəmir və bir daha bütün dünyaya biz nümayiş etdiririk ki, təkcə dövlətlər arası səviyyədə deyil, dövlət başçıları səviyyəsində deyil, insanlar səviyyəsində də əsl qardaşlıq əlaqələri mövcuddur və bu da təbiidir. Bu günlərdə xalqımızın böyük üzüntüsü var. Üzlərdə kədər, qəlblərdə ağrı acı ilə gecə-gündüz Türkiyədəki qardaş və bacılarımız üçün dualar edirik. Zəlzələdən zərər çəkənlərin ağrı acısına şərik olan xalqımız sosial şəbəkələrdə də paylaşımlar edərək onlara mənəvi dəstəklərini göndərirlər. Evsiz qalan insanlar üçün mənzillərinin qapılarının açıq olduğunun mesajını göndərirlər. Bütün bunlar göstərir ki, Azərbaycan və Türkiyə tək ürək, tək candır. Südabə Cahangirli, Ceyhun Vaqifoğlu, Az TV Xəbər.